Bakıda bərabərlik və inklüzivlik naminə əməkdaşlıq mövzusunda beynəlxalq konferans keçirilib. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının təşkil etdiyi konferansda bildirilib ki, qlobal inkişafa baxmayaraq, dünyada qadınlar hələ də müxtəlif formalarda zorakılığa məruz qalırlar. Bərabər əmək haqqı və layiqli iş şəraiti bütün hallarda qadınlara da şamil olunmalıdır. Komitə sosial tərəfdaşları qayğı iqtisadiyyatına sərmayə qoymağa çağırıb. Konferansda Azərbaycan qadınlarının cəmiyyətdə rolunun yüksəldilməsi üçün həyata keçirilən tədbirlərdən söhbət açılıb. Vurğulanıb ki, qadınlar mühüm dövlət qurumlarında, ictimai, siyasi, sosial, iqtisadi, elmi, mədəni proseslərdə fəal iştirak edir. Mühüm töhfələr verirlər.